Değerli dinleyiciler, milli şüurlu ziyalılar. Bir faktasını nəzərinizə çatdırım ki, ümumiyyətlə bizim Azərbaycan dilli məktəblərimizin məzunlarının Gürcüstanda ali məktəblərdə oxuyan şagirdlərin, yəni ali məktəblərin bütün institutların hamısını nəzərdə tuturam. 2005-ci ildə Milli İmtihan Mərkəzi xəttindən göz dilində imtihan verən bizim milli məktəblərin məzunlarının qəbulunun oxuduqları fakültələri və universitetləri araşdırarkən analitik analiz aparatı, maarif təşkilatı məlum oldu ki, deməli bir nəfər də olsun pedaqoji sahədə dünyəvi elmlər üzrə oxuyan tələbə yoxdur. Ki, bu tələbə qutaranda bir milli kadr kimi milli məktəbimizə qayıdıb mənimsədiyi fakültə, ixtisas üzrə dünyəvi elmlərin tədris etsin. Hal-hazırda milli Azərbaycan dil məktəblərimizdə çalışan 3200-dən yaxın müəllim, yəni Azərbaycanlı olan milliyyət və milli kadr, kadrın 95%-i təqaüdçi və ya təqaüd alma yaşı ərəfəsindədir. Cavan, yeni yetmə, milli kadr yoxdur. Gürcüstanda isə təhsillə bağlı islahatlar 2019-cu ildə yekunlaşır. 2016-cı ildə, son 3 il müddətində, əgər bizim milli məktəblərimizdə çalışan kadrlarımızın ümumi faiz etibarilə dediyim kimi təqaüdçüdürsə və yeni kadr yoxdursa, 3 ildən sonra bizim Azərbaycan dil məktəblərimizin taleyi necə olacaq? Çıxış yolu nə olmalıdır? Biz hansı vəziyyətdə necə addım atmalı olacağıq? Bu məktəblərin gələcəyi bununla artıq tənəzzülə doğru gedir və son yaşamını yaşayır. Amma Gürcüstan dövlətinin qəbul etdiyi Beynəlxalq Qanunun, Ram üçün Konvensiyanın təhsil sahəsinə dair bölməsinin 12-ci, 14-cü məddəsində isə deyilir ki, milli azlığın milli məktəblərinə dövlət borcludur milli kadrla yetişdirilməsində. Belə olan halda artıq hər şey məlumdur. Belə ki, göründüyü kimi yeni nəsil pedagoji sahədə kadr yoxdur. 2019-cu ildə Gürcüstanda məktəb islahatından bağlı bütün məsələlər tam mənada yekunlaşır. Yəni, axırıncı 3 il qalıbdır. İndi özümüz təsəvvür edəyik. Əgər məktəblərimizdə çalışan, dediyim kimi, 95%-dən artıq deməli, işləyən müəllim kadrların hamısı təqaüdçü və ya təqaüd alma ərəfəsindədirsə və yeni nəsil, milli pedagoji kadr yoxdursa, 3 ildən sonra bizim Milli Azərbaycan dil məktəblərimizin taleyi necə olacaq? Təbii ki, bu 3 il çox qısa bir müddətdir və yaxın vaxtlarda gəlib keçəcək. Və sonda bu məktəblərimizin artıq sonu deməkdir. Mən kimdəsə dinləyicilərdə və bu vədgər düşüncəli insanlarda şov yaratmıram. Mən bu məsələni elə də digər bizim milli varlıqlarımızın son 30 ildə hüquqi demokratik bir dövlətdə tənəzzülə getməsini, şəxsən təhsil sistemində yaranmış bu problemin belə bir vəziyyətə, kriziz vəziyyətə gəlib çıxmasının acı nəticələri artıq göz qarşısındadır. Və çox qəribə bir haldır ki, bir vaxtlar var idi, istər Azərbaycanda, Bakı şəhərində olan əslən Gürcüstan Azərbaycanlısı olan ziyarlarımız, elə də Gürcüstanın özündə olan bəzi qurumlar, bəzi millətin belə deyək ki, fəal iştirakçıları, fəal qeyri-hökumət təşkilat rəhbərlərimi deyək, müəyyən sahədə çalışan insanların hamısının gündəmində təhsillə bağlı söhbət gedirdi. Bu söhbətlər bir müddət efirdə, ekranda, gündəmdə oldu və bu sahəyə hər tərəfdən diqqətlər ayrılırdı, yəni müzakirələr gedirdi, bunun çıxış yolları araşdırılırdı, müəyyən tədbirlərin həyata keçirilməsini planlaşdırılırdı və birdən-birə bu söhbət, yəni milli pedagoji təhsil sistemi bizim
təhsil məsələlərlə bağlı olan bütün problemlərin, bu sadaladığım, dediyim problemlərin hamısı gündəmdən düşdü və artıq heç bir kəs bu haqda danışmır. Millətin deputatı, millətin hər hansı bir ziyalısı, rəhbər vəzifədə çalışan insandan heç bir narahat etmir. Bu nə sirdir, necə olan məsələdir? Birdən-birə bu məsələnin söndürülməsi və ya sönməsi hələlik ki, bunun açarı məlum deyil. Kim qapını açar görə, nəyə görə belə oldu. Mən bu sahədə çalışan bir adam, ömrümün 45 ilini bu sahədə fəaliyyətsiz işləyən bir adam və Gürcüstanda bütün məktəblərdə ünsiyyətdə olan və son 18 ili, yəni 1998-ci ildə bütün Gürcüstanda olan Azərbaycan məktəblərdən bağlı olan və işlərin gündəmdə olan bütün məsələlərin və bizim ən ağır sahələrimizin təhsil sistemində iştirakçısı, icraçısı və çalışanı bir şəxs olduğum kimi mən bu söhbəti tam mənada açıqlayıram. Təbii, bizim bir sıra məsələlər mövcuddur. Dediyim kimi, biz bu məsələlərin hər birinin ayrı-ayrılıqda biz sizlərlə bölüşəcəyik. Biz sizinlə bugünkü görüşümüzdə ümumi bir məlumat, informasiya xarakterli bir məlumat kimi sizə xatırladıram. Və növbəti görüşlərimizdə biz ayrı-ayrı sahələrin, yəni milli varlığımızın, mədəniyyətimizin, dini mədəniyyətimizin, təhsil sistemimizin, sosial məsələlərimizlə bağlı olan bütün məsələləri biz gündəmə çıxarıb sizinlə bölüşəcəyik. Onun görə də dəyərli dinləyicilər, milli şüurlu vətəndaşlar, sizə müraciət edirəm və xahiş edirəm. Sizinlə ünsiyyətdə olduğum, söhbət etdiyim məsələlərin müzakirəsində yalnız bu sahələrlə bağlı həqiqi mənada milli şüur cəhətdən, milli mövqeli cəhətdən, millətinlə bağlı böyük bir həvəslə bu məsələyə, müzakirəyə qoşulmaq, bölüşmək istəyirsinizsə, bizimlə ünsiyyətdə olmağı arzu edirik. Xahiş edirik, bu sahə ilə bağlı olmayan və yaxud da hər hansı qurumlar tərəfindən bu sahəyə doğru əks fikirli yönəlmiş adamlar, təcrübəsi adamlar bu məsələyə qoşulmasın, baş gicərləndirməsin, bu edir adamları narahat etməsin və mənasız müzakirələrə yol verməsin. Mədəni sürətdə mən xahiş edirəm ki, yalnız bu sahə ilə bağlı dediyim milli, mənəvi, pedagoji, təhsil sistemlərimizdə, mədəniyyətimizlə bağlı insanlara mən müraciət edirəm. Milli şüurlu ziyalılarımıza müraciət edirəm. Bu məsələlərə layiqincə yanaşmalı, layiqincə fikrimi aparmalı, bölüşməyi arzu edirəm. Sağ olun, növbəti görüşə qədər.